nədir? Yox, boş şeydir, nə bu? Çayı tutdum. Ehtiyatlı ol da, Fuad. Vallahi biz heç vaxt sağlam barmaq kəsməmişik, amma nə bilim yəni. Kəsin. Fuad. Fuad lazım deyil. Kəsin deyir, sizə kəsək də. Asiye orada atıyor kan getir. Bas. Fuad. Kurban olum eleme. Yalvarırım eleme. Xahiş edirəm eleme. Koymaram. Kurban olum getme. Yalvarırım yok. Koymaram. Ne olur ailemizi başsız koyma. Kurban olum getme.